İçmişəm, yaxşı eləmişəm. Yol hərəkəti qaydalarının pozulmasına görə bir neçə hal var ki, nəqliyyat vasitəsi cərimə meydançasına yerləşdirilir. Avtosferas xəbər verir ki, nəqliyyat vasitəsini alkoqoldan, narkotik vasitələrdən, psixotrop maddələrdən və ya güclü təsir göstərən digər maddələrdən istifadə edilməsi nəticəsində sərxoş vəziyyətdə olan şəxs tərəfindən İdarə olunması bu kateqoriyaya aiddir. Lakin sürücü sərxoş olan zaman bir vəziyyət mövcuddur ki, nəqliyyat vasitəsi duracağa aparıla bilməz. İnzibati xətalar məcəlləsinin müvafiq maddəsində qeyd olunub ki, sürücü nəqliyyat vasitəsini sərxoş vəziyyətdə idarə edən zaman, onunla birlikdə gedən sərnişinin nəqliyyat vasitəsini idarə etmək hüququ olmadıqda avtomobil duracağa yerləşdirilir. Yəni, sərxoş sürücünün yanındakı sərnişinin sürücülük hüququ varsa, bu halda avtomobil duracağa aparıla bilməz. Sərnişin sükan arxasına keçərək sərxoş sürücünü mənzil başına kimi apara bilər. Belə ki, sərxoş sürücünün sürücülük vəsiqəsi əlindən alınır və ona müvəqqəti sürmə talonu verilərək sərbəst buraxılır. Nərmin Əkbər, Avtosfera.